Bugün gözyaşımı sərbəst buraxdım. Çıxdı bədənimin dünya turuna. Mən də əl yelləyib dalıcan baxdım. Süzülüb töküldü qəm çuxuruna. Bugün otağımda yandırmadım şam. Bugün zəhərlədim həyat eşqini. 30 il yaşayıb anlamamışam əqrəbin mənasız saat eşqini. Sənin qəbr evinə qonağam bugün. Daşını süzülən baxışlar yuyur. Sən elə bilmə ki, mən sağam bugün. Sənin izlərini yağışlar yuyur. Bugündən sabaha sağ çıxmaz ürək. Sabahçı gecəni bir yatacağıq. Sənlə qucaqlaşıb laf əvvəlki tək nadinc yatacağıq, kür yatacağıq. Sabah görüşürük, artıq darıxma. Çıxıb yollarıma tök gül çiçəklər. Sənə qurban olum görəndə qorxma. Dörd nəfər çiynində gətirəcəklər. Sənə qurban olum görəndə qorxma. Dörd nəfər çiynində gətirəcəklər.